Açıqın çıxartdığım olmalı. Salam əziz dostlar, bugün vəkil Nemət Kərimli ilə birlikdə Bakı Apellyasiya Məhkəməsində hakim Vüqar Məmmədovun sədrliyi ilə Əfqan Muxtarı barəsindəki həbsin ev tutaqlığından əvəz olunması barədə vəsadətimizin təmin edilməməsi haqqında Nəsimi rayon məhkəməsinin qərarından verdiyimiz apellyasiya şikayətinə baxıldı və apellyasiya şikayətimiz təmin olunmadı. Qərar dəyişdirilmədən saxlanıldı və Əfqar Muxtarlı hamıya salam söylədi və onun səhhətindəki problemlər hələ də davam edir. Ona hər hansı bir tibbi yardım göstərilmədiyini bildirdi. Üstəlik, qanuni marağı kəsb edən şəxslərlə qanunvericilik görüşməyə icazə verdiyi halda ona görüşməyə də icazə verilmir. Və Əfqan Muxtarlı eyni zamanda bildirdi ki, o hələ də Kürdistanın Azərbaycandakı səfirliyinin onu ziyarət etməsini gözləyir və təbii ki, Kürdistan hökuməti ona ağla batan bir aydınlıq verməlidir. Və psixoloji cəhətdən də möhkəmdir. Əlavə olaraq qeyd edeyim ki, Əfqan Muxtarlı barəsində cinayət işi Meydan TV-nin barəsində olan cinayət işindən birləşdirildi. Artıq bir cinayət işi altında da istintaq davam etdiriləcək. İstintaq qrupuna da əlavə şəxslər cəlb olundu. Əlavə olaraq bizim vəsadətimizi istintaq təmin elədi. Hansı ki, biz vəsadət qaldırmışdıq ki, deputat Elman Nəsirov, carçı verilişinin aparıcısı və digər şəxslər Əfqan Muxtarlının Gürcistandan oğurlanıb Azərbaycana gətirilməsinin xüsusi əməliyyat olması barədə cəmiyyətə yaydıqları məlumatlarla bağlı dindirilsinlər və onlar bu məlumatı hardan almalarla bağlı ətraflı sorğu-sual edilsinlər. Həmin vəsadətimiz təmin olundu. Eyni zamanda həmin vaxtı Əfqan Muxtarlının təxmini tanıdığı və biz istintaqa verdiyimiz şəxsin dindirilməsi barədə vəsadətimiz təmin olundu. Həmin şəxs dindiriləcəkdir. Çox sağ olun, diqqətinizə görə getdik.